Futbol üzrə Azərbaycan Premier Liqasının 2017-2018-ci mövsümündə sonuncu yeri tutan Kəpəz klubu fəaliyyətini davam etdirəcək. Bu barədə AFFA-nın baş katibi Elxan Məmmədov qurumun bugün keçirilən icraiyyə komitəsinin iclasından sonra bildirib. Onun sözlərinə görə Gəncə təmsilçisi qarşıdakı mövsümdə 1-ci divizyonda çıxış eləyəcək. Qeyd eləyək ki, Kəpəz 3 illik fasilədən sonra yenidən aşağı liqada mübarizə aparmalı olacaq.